Xilas edicilər Tehranda qəzaya uğrayan Ukraynaya məxsus Boeing 737 sərnişin təyyarəsinin qara qutusunu tapıblar. Bu barədə İran televiziyası məlumat yayıb. İran mediası faciənin texniki səbəblərə görə baş verdiyi barədə məlumat açıqlanıb. Lakin mütəxəssislər bildiriblər ki, qəzanın hansı səbəbdən baş verdiyi məlum deyil. Qeyd edək ki, Tehran yaxınlığında göyərtəsində 180 sərnişin olan Ukrayna aviaşirkətinə məxsus Boeing 737 sərnişin təyyarəsi qəzaya uğrayıb. Qəza nəticəsində təyyarədə olan sərnişinlərin hamısı həlak olub.